Salam, hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yolun yaxın 3 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Evin hər bir mərtəbəsi monolit beton tökülüb, evin 2 mətbəxi və 3 san qovşağı var. Evin həyəti 1 maşınlıqdır, rahatlıqla 1 maşın həyətə yerləşir. Burda həyəttdə kombi üçün 2 ölçülü hazır vəziyyətdədir. Hazır kombini quraşdırmaqdadır. Sə keçək birinci mərtəbə aşağıda böyük bir mətbəxdir, geniş Yeni şömətbəxtdir. Yeri beton döşənib. Onu deyim ki, əvəzə fundamentdə parkaz betondur. Yere digər nə deyirəm, beton döşənib, izolyasiya qorunub, istilik sistemi çəkilib və tamət döşənmis. Metlaq vurulub. Buranı əgər belə alıb e, burada otaq kimi də istifadə etmək olar mətbəxtdən əlavə və kvartram da vermək olar idi. Kirayə vermək mümkündür. Bütün betondan əlavə də beton kolon da gedib də evdə görsənir burada. Bunun əlavə aşağıda bu birinci sanqovşaq. Mətbəxdə də əlavə də bir sanqovşaq. Məsələ kafeydir. Evdə bütün kommunikasiya sistemləri çəkilib. Daş su işıq daimidir və hər ehtiyat da əsasən burada e, su çəni də yerləşdirilib ki, bir qəza vəziyyəti olarsa ehtiyat su olsun. İndi isə evin içərinə daxil oluq. Evin içərinə daxil oluruq. Solda bizim geniş bir otaq qonaq otağı yerləşir. Ev mərkəzi yola yaxındır. Taxta pilləkənin ikinci mərtəbəyə çıxmaq üçün amma pilləkənin altında kardro yerləşir, müəyyən vəşiləri, əşyaları ora yerləşdirmək mümkündür. Əlavə ikinci mətbəximiz evin içində. Bu ikinci mətbəximizdir. Bu da isə ikinci sanqov şax. Qafelmət fantavr. 3-cü mərtəbədə qalxlıqda sol tərəfdə bir yataq otağı var. Otağın hər günə gün işığı düşür. İşıqlı otaqlardır. İkinci yataq otağı geniş bir yataq otağıdır. Və bu yataq otağından eyvana çıxmaq üçün ondan ekana çıxırıq. Mərkəzi yol göstərir burdan. Bura isə 3-cü mərtəbədə 3-cü Sanqov şalvası. Evin sənətləri qaydasındadır. Sıxarış mülkiyyətidir. Yendirilən mərtəbələr arası manalıf betonludur. Evin başlanğıc qiyməti 66.000 manat. Real alıcılara endirim olacaqdır. Hər kim alarsa Allah xeyir versin.